Görürüz ki, bugün əvəzi ilə bağlı söhbət edəcəyik və birinci əvəzin tərifi ilə bağlı başlayalım. Sonra əvəzi nəyə deyilir? Bütün əsas nitqlərini əvəz edən nitq hissəsinə deyilir. Yenə deyirəm, burada tərifdə biraz uçalar, yanıltmaz, yenə o Azərbaycan dilində belə deyəndə testdə uşaqları aldatmaq üçün yazılan bir cümlələr var. Onlardan bir nədir uşaqlar? Bax, belə bir şey yazılacaq. Əvəzlik bütün nitqlərini əvəz edir. Bu fikir səhv uşaqlar. Əvəzi bütün nitqlərini əvəz eləmir. Çünki bütün nitq səsi deyəndə onun içində köməkçi nitqlər var. Əvəzin köməkçi nitqlərini əvəz eləmə xüsusiyyəti yoxdur. Əvəzi yalnız bütün əsas nitqlərini əvəz edir. Bu belə, əvəzin özünün qrammatik mənası yoxdur və əvəzin sualı yoxdur. Nəyə əvəz eləyərsə, onun qrammatik mənasını götürür və onun suallarını da müvafiq olaraq götürəcək uşaqlar. Belə, gələn indi uşaqlar, burada lövhədə mən sizdən əvvəl uşaq əvəzliklərin mənalarını yazmışam. Deməli uşaqlar, şəxs, qeyri-müəyyən işarə, təyini və sual olmaqla əvəzin 5 mənalı növü var. Və burada uşaqlar, bunu yaxşı olaraq istə dəftərlərinizə qeyd edəcəksiniz. Burada əvəzliklərin məna növlərinin nəyə əvəz eləməkləri və hansı cümlə olmaqları qısa şəkildə qeyd olunub. Baxın uşaqlar, şəxs və qeyri-müəyyən əvəzliklər ismə əvəz eləyir. İsmə əvəz eləyirsə, mübtəda tamamlıq xəbər olur uşaqlar. Bu, yenə deyirəm, bu fikirlərin hamısı əsasənlərdir. Yalnız desə o ki, orada səhvliyə ola bilər hər hansısa birində, amma əsasən hamısında düzdür uşaqlar. Şəxs və qeyri-müəyyən əvəzliklər ismə əvəz eləyir, mübtəda tamamlıq xəbər olur. İşarə və təyin əvəzliklər hamısı əsasən sifətə əvəz eləyir. Sifətə əvəz eləyən şeydə müvafiq olan olacaqlar təyin. Sual əvəzi bütün əsas nitqlərini əvəz eləyir. Bütün əsas nitqlərini əvəz eləyirsə, bu da müvafiq olaraq bütün cümlə üzvü olacaq uşaqlar. Bunu yaxşı olar ki, dəftərinizə yazıb əzbərləyəsiniz uşaqlar. Belə-belə işlər uşaqlar. İndi əvəzi mənim növlərimdən başlayan uşaqlar. Asandan çətinə doğru yavaş-yavaş gedəcək inşallah. Birinci başlayış uşaqlar şəxs əvəzi ilə bağlı. Deməli uşaqlar, şəxs əvəzlikləri. Şəxs əvəzlikləri müvafiq olaraq bayaq yazdıq ki, nəyə əvəz eləyəcək uşaqlar? İsmə əvəz eləyir. İsmə əvəz eləyirsə cümlə özü kimi mütləq tamamlıq xəbər olacaq. Şəxs əvəzlikləri hansılar uşaqlar? Deməli, mən, sən, o, biz, siz, onlar. Uşaqlar, müvafiq olaraq birinci, ikinci, üçüncü şəxsdir. Bunlar təklərdir, bunlar da cəmlərdir uşaqlar. Mən, sən, o, biz, siz, onlar şəxs əvəzlikləridir. Şəxs əvəzlik ismə əvəz eləyir, mübtəda tamamlıq xəbər olur. O zaman şəxs əvəzlik ismə əvəz eləyirsə, bunun isimdən var ortaq xüsusiyyətləri, var isimdən fərqli xüsusiyyətlər uşaqlar. Gələ isimdən ortaq xüsusiyyətlərindən söhbət eləməyə uşaqlar. Deməli, bir, kim, nə suala cavab verir? İki, hallanır. Üç, cəmlənir. Cəmlənir. 4. Əsasən mübtəda tamamlıq xəbər olur. 5. Əşya yerində işlənir. Əşya yerində işlənir. 6. Qoşmalarla işlənir. Qoşmalarla işlənir. Deməli, kimdən sonra cavab verir? Halların cəmlənir, mübtəda tamamlıq xəbər olur. Əşya yerində işlənir və qoşmalarla işlənir. Bu, şəxs əvəzliklərinin isim ilə, belə deyək, isim ilə ortaq olan xüsusiyyətlərdir uşaqlar. Məsələn, şəxs isimdir, kimdən sonra cavab verə bilər, şəxs əvəzliyidir. Hallanır deyir uşaqlar. Baxın, indi hallanma ilə bağlı harada fərqliliklər var, onlarla bağlı söhbət edəcəyik. Şəxs əvəzliyi hallanarkən, mənlə bizdə yerli hal şəklidici in əvəzinə indən istifadə olunur. Bax, bu əzbərimizdə qalsın, bu bir. Tələffüzdə isə mən, sən, o çıxışlı halda məndən, səndən, ondan kimi tələffüz olunur. Bu da tələffüz fərqliliyi, bu da iki. Gələk cəmlənmələr. Uşaqlar, şəxs əvəzliyi cəmlənərkən söhbət mənlər bizlərdən getmir. Cəmlənmə deyəndə hamı uşaqların ağla birinci varlər gəlir. Şəxs əvəzliyi cəmlənərkən birinci və ikinci şəxslər, yəni mənlə sən, leksik yollar. Leksik yol nədir? Yeni bir sözün yaranmağı ilə. Yəni kökündən dəyişmə ilə cəmlənir. Mən, biz olur, sən, siz olur. Yəni yeni mənalı bir sözün yaranması. Kökündən dəyişmək deməyi o tam olaraq doğru fikir sayılmaz. O isə uşaqlar müvafiq olaraq cəm şəklisi artırmaq olacaqlar. O, onlar oldu. Gördüyümüz kimi burada uşaqlar, lar cəm şəklisində istifadə edir uşaqlar. Çox adamlar sual verir ki, uşaqlar, bu n nədir? Yəni onlarda lar cəmlisə n nədir? Uşaqlar, dilimizdə n bitişdirici samitdir və bitişdirici samitlər yalnız saitlə saiti birləşdirmir. Bəzən samitlə saitin arasında istifadə oluna bilər. Yadımızda qalsın. Şəxs əvəzi əsasən cümlə özü kimi mübtəda tamamlıq xəbər olur. Sadəcə bunu əzbərləyin. Gələcəkdə cümlə özlərinə daha yaxşı aydın olacaq uşaqlar hər şeysi. Əşya yerində işlənən eyni ilə isim kimi qoşmalarla işlənən nə deməkdir? Məsələn, Kamil üçün, mənim üçün, sənin üçün, onun üçün formasında biz onu qoşmalarla işləndirə işlədə bilərik uşaqlar. Gələn şəxs əvəzinin isimlə fərqləndirən xüsusiyyətləri. Şəxs əvəzinin isimlə fərqləndirən xüsusiyyətləri 1. Hara suala cavab vermir. 2. Mənsubiyyətə görə dəyişmir. 3. Əşyanın adını bildirmir, ona əvəz edir. İndi bu uzundur. Əşyanın adını ad bildirmir. Ona əvəz edir sadəcə olaraq. Ad bildirmir. Aha. Deməli, fərqli xüsusiyyətlərinə gəlir uşaqlar. Şəxs əvəzin dedik ki, sualları kim nədir, onun hara suala cavab verməsi yoxdur uşaqlar. Mənsubiyyətə görə dəyişmir. Ona görə heç vaxt
mənim, sənin, onun, bizim, sizin bu sözlərin üstündə olan ın və ın şəkilsən heç vaxt mənsubiyyət götürmür. Niyə? Çünki şəxs əvəzinin üstündə heç vaxt mənsubiyyət şəkilsi ola bilməz. Şəxs əvəzinin üzərində olan ın və ınlar həmişə yerli kal şəkilsi sayılır. Bu əzbərimizdə qalsın. Belə, uşaqlar, şəxs əvəziyimiz bitdi. Burada əlavə söhbətlər var. Abituriyentlər üçün o lazım deyildi. Deməyəcəm onları. Belə. İlk ulaşdıraq, bu məncə abituriyentlərə kifayət edər şəxsi vəzifəyə. Gedək olaraq, yavaş yavaş söhbət edək hansı vəzifələrdə. Şəxsi bitirdik, devam edək. Yəni, burada yer edirəm. Müəyyən qədər asandan çətin doğru devam edəcək iş olaraq. İkinci söhbət edirəm təyinə vəzifələr. Əslində, qeyri-müəyyənə vəzifələr devam edəməkdir. Burası asandan çətin doğru gələcək. Təyinə vəzifələr. Adından göründüyü kimi nəyə vəzifə edəcək olaraq? Sifətdir. Sifətə vəzifə edəcək olaraq, cümləsi kimi də müvafiq olaraq nə olacaq? Təyinə olacaq iş olaraq. Deməli, başlayaq. Təyinə vəzifələr hansılardır iş olaraq? Öz, hər, bütün, filan. Bir də son zamanlarda TGTK kitablarında öz əksini tapan eyni sözü var. Ümumiyyətlə, eyni sözü uşaqlar belə deyim də, mən abituriyent olan vaxtı 2007-2008-lərdə haradasa, elə bir əvəzliyi var idi. Sonra çıxarıldı, qaytarıldı. Azərbaycanda belə şeylər çox olur. Yəni, bilir dildə olur, bilir olmur. Eyni haradasa, 2010, bir də 2016 nəşrlərinə qədər dil vəsaitlərində istifadə olunmurdu. 2016-dan sonra çıxan vəsaitlər üçün yavaş-yavaş istifadə olmağa başlayıbdır. Hər öz bütün filan uşaqlar. Bunlar təyinə vəzifələrdir. Təyinə vəzifələr nəyə vəz edilir uşaqlar? Sifətə vəz edilir. Belə-belə işlər uşaqlar. Bunların hamısı sifətə vəz edə bilir. Hamısı sifətə vəz edə bilirsə, müvafiq olaraq da təyin olacaq demişik. Təyinə vəz edin. Biz indən bunun tərifini öyrənim. İki dəfə qəbul imtihanına düşürük uşaqlar bunun tərifi. Təyinə vəz edilir əşyanı ümumi şəkildə müəyyən etmək üçün işlədən əvəzliklər deyilir. Və bəzi testlərdə belə təriflər də var. Demir təyinə vəzliyi seçin. Deyir ki, aşağıdakı cümlələrdən birində əşyanı ümumi şəkildə müəyyən etmək üçün işlədilən əvəzli işləmişdir. Nə deməkdir? Bu, yəni təyinə əvəzi işləmişdir. Sadəcə onun tərifi ilə deyilir ki, uşaqlar tapa bilməsinlər. Ona görə bir dənə təyinə əvəzinin tərifini öyrənirik. Əşyanı ümumi şəkildə müəyyən etmək üçün işlədilən əvəziklərə təyinə əvəziklər deyilir. Belə, uşaqlar, gəlir təyinə əvəziklərlə bağlı söhbət edək. Eyni ilə bağlı demək olar ki, topluların heç bir test tapşırıq tərtib olunmur. Ona görə eyni ilə bağlı çox söhbət edəcəm uşaqlar. Söhbət edəcəm bir özlə bağlı, bir də hər bütün filanla bağlı uşaqlar. Baxın. Bu hər bütün filan ki var, uşaqlar. Bu əvəzlikləri əzbərləyin. Dərsin axırında bir toparlama eləyəcəm. Hər bütün filan. Bu əvəzliklər morfoloji dəyişikliyə məruz qalmır yazıb dim kitablar. Nə deməkdir morfoloji dəyişikliyə məruz qalmır? Yəni şəkilçi qəbul eləmir. Daha çox qrammatik kimi bunu qiymətləndirir uşaqlar. Çünki bunlara bəzən leksik qoşmaq olur uşaqlar. Bütünlük, hərdən qoşmaq mümkündür. Leksik qrammatik dəyişiklik. Ona görə nə deməkdir morfoloji dəyişikliyə məruz qalmır? Yəni uşaqlar bu üç əvəzlik hər bütün filan hallanmır, cəmlənmir. Ən asan əvəzlikdir uşaqlar. Mənsubiyyətə görə dəyişmir. Bax, ən rahatı budur uşaqlar. Bu üç dənəni əzbərləyirik. Hə, bütün filan hallanmır, cəmlənmə mənsubiyyətə görə dəyişmir. Bunu mütləq şəkildə əzbərləyin. Bura biz işarə vəzirlərinin kesimində bir dənə də həminə vəz eləyəcəyik uşaqlar. Baxın, o belə-belə həmin işarə vəzirlərdir. Həmin də hallanmır, cəmlənmə mənsubiyyətə görə dəyişmir. Bu üçün də eləməyən əvəzliklərdən bir sayıcı uşaqlar. Bunu əzbərləyin belə qrafik kimi. Belə, gətirək özlə bağlı söhbət eləyək. Deməli uşaqlar, öz. Özlə bağlı söhbət eləyəndə uşaqlar, birinci biz bu özün hallanmağı və mənsubiyyətə görə dəyişməyə bağlı söhbət eləyək. Öz elə bir əvəzlikdir ki, öz özündən sonra həmişə mənsubiyyət şəkilçisi qəbulləmiş bir isim istəyir demək olar ki, olur. Yəni, öz 90% özündən sonra mənsubiyyət şəkilçisi qəbulləmiş bir isim istəyir və öz heç vaxt birbaşa hallanmır. Əgər test sənə versə ki, aşağıdakı əvəzliklərdən biri hallanır, məsələn, A variantı öz yazıb, sən bunu götürmə. Yəni, öz birbaşa hallanması yoxdur, qətiyyən, belə bir şey yoxdur uşaqlar. Yox, əgər bunu biz mənsubiyyətə görə dəyişdirə bildiksə, o zaman onu hallandıra bilərik. Deməli, necə? Başlayaq, misallar verək. Öz heç vaxt birbaşa hallanmayacaq. Öz üstə gəlsin mənsubiyyət, üstə gəlsin haldır. Bax, çox xoş edirəm, bu əzbərinizdə qalsın. Öz üstə gəlsin mənsubiyyət, üstə gəlsin hal. Və burada hansı mənsubiyyətlər? Bütün şəxslərin mənsubiyyəti. Necə? Məsələn, bax, verirəm, özüm. Mənim özüm. Özüm burada mənsubi şəkilçisi. Bunu özüm eləyəndən sonra rahatlıqla hallandıra bilərsən. Yəni, mənsubiyyəti qoşandan sonra. Özümü sevirəm. Özümün Allah canını sağ eləsin. Özümdən zəhləm gedir. Özümdə çoxlu pul var. Gördüyünüz kimi biz mənsubiyyəti görə dəyişdirəndən sonra ona bütün hal şəkilçilərini qoşmağımız mümkün uşaqlar. Bu qədər bəsit. Bu da oldu bizim təyinə vəziklərinin uşaqlar. Təyinə vəziklərinə bağlı bir də bunu deyəcəm uşaqlar. Baxın, ən çox uşaqların yadından çıxan şey bu olur. Hər mən bağlı uşaqlar, nəyə deyəcəm sizə? Baxın, hər an, hər vaxt, belə deyək, hər an, hər vaxt, hər gün, bu kimi sözlər uşaqlar, hər zaman yazaq bu, vaxt yazmayaq, zaman yazıq daha dəqiq olsun, hər zaman. Bu kimi sözlər uşaqlar, nə zaman suala cavab verdiyi anda, nə zaman,
suala cavab verdiyi anda biz bunlarla bu həri təyinə vəzir kimi götürmüyün şu anda. Yaxşı, bunlar ikisi bir yerdə mürəkkəb zaman zərfi hesab olunacaq, əzbərinizdə qalsın. Hər an qapı döyülür, nə zaman? Hər an. Hər gün, məsələn, koronayla bağlı yeni xəbərlər çıxır, nə zaman? Hər gün, məsələn. Bu ikisi bir yerdə nə zaman suala cavab verəndə nə olur uşaqlar? Zaman zərfi olur, onu biz təyinə vəzirlik deməyəcəyik uşaq. Belə-belə işte. Deməli, şəxsdə və təyinə vəzirliklərini danışdıq uşaq. Dediyim ki, asanlar söhbət eləyəcəm, çətinləri saxlayacağım. Sual vəzirliklərinə bağlı söhbət eləyək. Çox asandır uşaqlar. Bütün nitq sələrinin sualları, eyni zamanda bütün cümlə üzvlərinin sualları, hamısı sual vəzirlikdir. Kim, nə, harı, necə, nə, cür, hansı, necə, nə qədər, necəncə, nə et, nə ol. Sonra, nə zaman, nə vaxt, nə səbəbə, nə üçün, niyə. Bunların hamısı, bütün sual sözlər, hamısı sual vəzirlikdir. Bak, testləri çalışdırmaq üçün belə bir şey verirlər. Məsələn, aşağıdakı cümlələrin birində say var. Məsələn, o neçənci sinifdə oxuyur? Neçənci sinifdə oxuyur? Variantı verir. O neçənci sinifdə oxuyur? A var. Uşaq burada neçəncini görür, buna say demək istəyir. Uşaq ya da saxlayın ki, bu say deyil. Niyə say deyil? Çünki bu sayın sualıdır. Bütün nitq sələrin sualları nə sayılacaq uşaqlar? Sual əvəzi. Məsələn, sən heç vaxt kimə isim deyə bilmərsən. Okey, mən də bilirəm, kim isminin sualıdır. Amma biz heç vaxt buna isim deyəmərik. Kim nədir uşaqlar? İsmin sualıdır. Sualsa bu nədir? Sual əvəzliyik. Bu qədər bəsit uşaqlar. Bunu yadımıza saxlayırıq. Oldu. Sual əvəzliyik bütün nitq sələrini əvəz edir. Fikir səhvdir. Sual əvəzliyik bayaq dediyimiz kimi bütün əsas nitq sələrini əvəz edir və bütün cümlə üzvü olur. Bu dediyim şey 100% yadınızda qalsın uşaqlar. Testlərin 90% adamı görməzdən gəlir uşaqlar. Deyir ki, sual əvəzliyik bütün nitq sələrini əvəz edir. O fikir yanlış fikir. Bu da oldu uşaqlar bizim sual əvəzliyik dərsimiz. Daha sonra keçək uşaqlar nəyə? Qeyri-müəyyən və işarə vəzifələrlə bağlı söhbət edək. Hə, demək uşaqlar, davam edək. Qeyri-müəyyən əvəziliklə bağlı söhbət edəyində. Uşaqlar, bax. Qeyri-müəyyən əvəzilik nəyə əvəz edəcək uşaqlar? Bunu biraz böyük yazın, bəlkə də videoda görsənməyəcək. Qeyri-müəyyən əvəzilik uşaqlar əvəz edəcək ismi. İsmə əvəz edəcək isə bayaq dediyimiz kimi, əsasən nə olacaq cümləsi kimi? Müftəli tamamlı xəbər. Elə bunu bura yazmışkən uşaqlar, bunu yerindəcə siz qeyd edin. Uşaqlar, qeyri-müəyyən əvəziliklərin içərisində bir dənə bəzi var ki, bəzi nəyə əvəz edir sifəti, bu onun istisnasıdır. Bəzi sifətə əvəz edirsə cümlə özü kimi müvafiq olaraq nə olmalı uşaqlar təbii ki? Təyin. Bunu qeyd kimi 100% dəftərinizə, kitaba, hardan oxuyursunuzsa, hardan qrammatika qaydalarını öyrənirsiniz, sonra mütləq qeyd edin. Qeyri-müəyyən əvəziliklər, ismə əvəz edir, müddət tamamlı xəbər edir. İçində bir dənə bəzi var, bəzi sifətə əvəz edir. Sifətə əvəz edirsə təyin olur. Bitdi, getdi uşaqlar. Qeyri-müəyyən əvəziliyin tərifi ilə bağlı gəlin sizə belə bir şey deyim uşaqlar. Normalda mən heç vaxt abituriyentlərimə də, müəllimlərə də, həmişə dərs keçəndə qeyri-müəyyən əvəzlikləri əzbərləməyə qəti vermirəm. Əzbərləməyə verirəm işarə əvəzliklərini və təyin əvəzliklərini. Bəs salam. Qeyri-müəyyən əvəzliklər elədir ki, onu məntiqlə tutsam bəs eləyir onsuzda. Qeyri-müəyyən şəxsi və əşyanı bildirir. Nə deməkdir qeyri-müəyyən şəxsi və əşyanı bildirir uşaqlar? Yəni, kimsə gəlir məsələn. Gələn biriləri var, amma gələnin kim olduğunu bilmirik. Bu qeyri-müəyyən əvəzlikdir. Məsələn, kimsə səni çağırır, filankəs səni çağırır. Məsələn, hələ bir söz deyir. O bir söz deyənlərin kim olduğu bilinmir. Məsələn, yoxsa ki, nəsə baş verir, amma baş verənin nə olduğu bilinmir. Yəni, bir şeylər olur, amma olan nə olduğu tam şəkildə göstərilmir. Və buna biz deyirik uşaqlar, qeyri-müəyyən əvəzlik. Məsələn, elə bu cümlə, nəsə baş verdi. Yəni, baş verən bir şeylər var, amma baş verən bir şeyin nə olduğu göstərilmir. Yəni, bu sayədə uşaqlar qeyri-müəyyən əvəzliklər. Qeyri-müəyyən əvəzliklər hansılardır? Biri, hamı, hərə, filan kəs, kim isə, nə isə, kimsə, nəsə. Bunların hamısı uşaqlar qeyri-müəyyən əvəzliklər sayılacaq. Bu əzbərimizdə qalsın uşaqlar. Və belə, davam edəyik uşaqlar, biz nə ilə qeyri-müəyyən əvəzliklərdə ən əsas məsələləri dediyik onsuz da bir dənə yerdə qaldı uşaqlar, nə? Qeyri-müəyyən əvəzliklərlə bağlı danışanda uşaqlar, uşaqların ən nifrət elədiyi hissə qeyri-müəyyən əvəzliklərdə hansı əvəzliklər hallanır, hansı əvəzliklər hallanmır, hansı əvəzliklər mənsubəyə görə dəyişir, hansılar dəyişmir. Bunlardan xoş gəlmiş uşaqlarım. Bunu da mən həmişə uşaqlara demişəm ki, uşaqlar, baxın, kitab sözünün hallanıb hallanmadığını yoxlamaq üçün biz nə iş görürük? Götürürük kitabı, yəni ismi necə hallandırırıq? Kitab kitabın kitabı eləmirsə. Məsələn, atıram, sənə verib hələni. Sən nə iş görməlisən? Necə ki, kitabı götürüb hallandırırsan, götür hərəni də hallandır. Məsələn, hərə, hərənin, hərəyə, hərədə, hərədə. Uşaqlar çox vaxt bunu hallandırır, deyir əmək, bir mənasız gəl, hərə, hərənin. Uşaqlar, hallanma nəyə deyilir? Hallanmanın birinci tərifini çox adam bilmir ümumiyyətlə. Hallanma uşaqlar, çox abituriyent, yəni əzbərləmir bunun tərifini. İsmin cümlədə başqa sözlə əlaqəyə girib dəyişməsinə deyilir. İsmin cümlədə başqa sözlərlə əlaqəyə girib dəyişməsi hallanma deyilir. Yəni sən bunu bu şəkildə hərənin deyəndə, hərədə deyəndə mənasız gələ bilərsən də. Sən bunu götür cümlədə işlə. Hərənin bir dərdi var, hərədə bir kitab var, hərədən bir kitab aldım. Gördüyünüz kimi, yəni hərənin cümlə daxilində işlədik, başqa-başqa sözlə əlaqəyə girdirib onun üzərinə hal şəkilçəni qoya bilərik. Yəni hərəni eləyə bilərik uşaqlar, hallandıra bilərik. Yəni sən götür bir əvəzliyi, məsələn atıram, yenə kimsə, nə bir əvəzliyə yazıq, kimsə. Kimsədən qorxmuram, kimsəyə sözüm yoxdur. Kimsənin pisliyini istəmirəm. Gördüyünüz kimi uşaqlar nə iş gördüm? Hallandırdım. Yəni götür əvəzi, hallandır. Hallanırsa hallanır, hallanmırsa hallanmır. Bu qədər bəsitdir. Uşaqlar, indi bir hallanma ilə bağlı sizə bir dənə bir şey göstərəcəm uşaqlar. Baxın.
Bayaq bir nə yazdıq təyinə vəziklər duşalar. Yazdıq ki, hər bütün filan, diqqətlə qulasın, hər bütün filan. Bir də işarənin içində həmin yazmışdıq. Ora ki, hallanmır, cəmləri məsulə görəşdir. Burada isə, uşaqlar, baxın. Kim isə, nə isə, bir də uşaqlar, nəsə. Baxın. Deməli, bura bir dənə kimsə yazın. Biz yəni bir şey izahlayım, sonra qayıtacağım uşaqlar, hallama söhbətinə. Baxın uşaqlar, bu 3 dənə əvəzlik. Ümumiyyətlə, bu 2 əvəzlik qurulursa düzəltmə hesab olunur. Ayrı yazılan bütün əvəzliklər qurulursa mürəkkəb hesab olunur. Bunlar mürəkkəbdir, bunlar düzəltmələrdir. Yadınızda qalsın. Bax, bu 3 dənə yuxarıda yazdığım əvəzliyi uşaqlar, kim isə, nə isə, nəsə. Bax, bu əvəzliyin 3-ü də uşaqlar, eyni ilə bayaq ki, hər bütün filan həmin kimi hallanmır, cəmlənmir, mənsubiyyətə görə dəyişmir, əzbərinizdə qalsın. Nəsədən də bir şey ola bilməz. Kimsəni ama eləyə bilərəm, kimsəni hallandıra bilərəm, mənsubiyyətə görə dəyişə bilərəm. Bax, mənim kimsəm yoxdur, sənin kimsən yoxdur, onun kimsəsi yoxdur. Bu mənsubiyyətə görə dəyişər, bu hallanar da. Amma bu üstə yazdıqlarım kim isə nə hallanmır, nə də mənsubiyyətə görə dəyişmir. Uşaqlar, kitablarda, Dövlət İmtahan Mərkəzinin kitabında, uşaqlar, belə deyil. Qeyri-müəyyən əvəzlikdə, üçüncü abzasda belə bir qeyd yazdıq. Yazdıq ki, kim isə, nə isə əvəzlikləri, fərq yoxdur, təqiqdəki kitabların 2010-dan 2018-ə qədər olan vəsaitlərdir uşaqlar. Üçüncü abzasda ilk cümlədə arzada belə bir şey yazdıq ki, ya 3 ya 4 olmalı uşaqlar təxminən. Kim isə, nə isə əvəzlikləri hallanarkən, hal şəkilçiləri birinci siyə artırılır deyə bir qeyd var. Bax, diqqətlə qulaq asın, bu çox önəmlidir. Necə? Məsələn, kimdənsə deyə bir şey yazmış olar. Kimdən isə, nədən isə formasında bir şey yazın. İndi suala verəcəksiniz ki, ay müəllim, bəs dediniz kim isə, nə isə hallanmır, cəmlənin məsulü gödəşmir. Bəs bunu necə din kitabları hallandırdı? Baxın uşaqlar, diqqətlə qulaq asın. Bu quruluş, bu sözün quruluşu nə idi? Kim isə? Mürəkkəb eləmiş olar. Mürəkkəb nə də əvəzlidir, elə? Bir dənə də gəlmiş olar, mürəkkəb bir isim yazıq, diqqətlə qulaq asın. Bax, çox önəmlidir burası uşaqlar. Biz bunu hallandırarkən hal şəkilini aratmışdır uşaqlar, bura. Bir dənə mürəkkəb isim yazıq uşaqlar, diqqətlə qulaq asın. Ayaq, qabı. Bu sözün quruluşu nədir uşaqlar? Mürəkkəb. Mən bu sözü çıxışlı hal şəkilini artırmalıyam. Hara artıracam uşaqlar? Ayaqqabıdan, elə mi? Hara artırdım uşaqlar sözün sonuna. Yəni, yəqin ki, dilçilər din və sahiblərin əsas gətirib danışılmış olar, yemirəm. Yəqin ki, dilçilər bunu, onsa güvəndə də bu belə yazılır, hədəfdə də. Yəqin ki, dilçilər bunu əsas gətirirlər ki, biz bir sözə istəyir düzətmə olsun, istəyir mürəkkəb, istəyir sadə. Şəkilçi artıranda sözün axırını artırırıq. Bu sözlərsə şəkilçi artırılarkən içi artırılır deyə o hal şey kimdənsə, nədənsə formasında. Və bu sözün quruluşu mürəkkəbdirsə, mürəkkəb sözün ortasında niyə şəkilçi artırılır? Yəni şəkilçi bunun burasına artırılmalıydı. Ona görə dedikçilər onu uşaqlar hallanmış qəbul eləmirlər. Yəni, əslində belə bir şey var. Bu məsələ ilə bağlı danışdıqlarım kimin seçinə qalmayıb. Məsələn, kiminsə. Gördünüz uşaqlar, yenə hallandıra bildim, halı birinci seçə qoşdum. Amma yenə deyirəm, popolda da testlər var. Kim isə, nə isə bu cür hallanmanı hallanma qəbul eləmirlər. Çünki hal şəkilçisi bir sözün quruluşu mürəkkəbdirsə sözün axırını artırırlar. Necə ki, ayaqqabıya hal artırında ayaqdan qabı demir yaxı, ayaqqabıdan dedik. Bu da onun kimi, ona görə bu birinci siyə artırılmalara görə kim isə, nə isə də hallanmır, cəmlənmir, hətta bir nəsə də verəcəm quruşalar, mənsubiyyətə görə dəyişmir. Bu qeyri-müəyyən əvəzlikləri, bu qeydi mütləq yazarsınız uşaqlar, orada pauza verərsiniz videoya, bu qeydləri yazın, mütləq şəkildə lövhə yazdığım qeydləri yazın. Sonra qeyri-müəyyən əvəzliklərinin içərisində bir də söhbət eləyir uşaqlar nə ilə bağlı? Mənsubiyyətlə bağlı. İndi sizə bir şey deyəcəm uşaqlar. Mənsubiyyət tapmaq üçün ən gözəl vasitə, məsələn qeyri-müəyyən əvəzliklərdə atıram, məsələn kimsə. Sual düşür, mənsubiyyətə görə dəyişir. Uşaqlar, biz artıq şəxs əvəzliyi kesmişik, yəli də kesmişik, isim də kesmişik. Qoyun bunun qabağına, yəli kağıda olan hər hansısa bir şəxs əvəzliyi. Mənim, sənin, onun. Mənim kimsəm yoxdur. Mənimi niyə qoyuram? Çünki bu bayaq dediyi şəxs əvəzlidir ki, bunun üstündə heç mənsubiyyət olmaz, bu həmişə yəli yoxdur. Yəli dediyim şey özündən sonra nə istəyir uşaqlar? Mənsubiyyət, elə mi? Mənim kimsəm, sənin kimsən, onun kimsəsi. Görür ki, mənsubiyyətə görə dəyişir. Yəni mənim kimsəm yoxdur, sənin kimsən yoxdur, onun kimsəsi yoxdur. Gördük ki, bu mənsubiyyətə görə dəyişə bilir. Yəni götürün qabağına şəxs əvəzliyi qoyun və müvafiq şəxslərə görə dəyişin. Gördüyümüz kimi kimsə nə edir uşaqlar? Mənsubiyyətə görə dəyişir. Amma sıxıntı harda olur uşaqlar qeyri-müəyyən əvəzliklərdə? Yəni deyirəm, qarşısına götürün şəxs əvəzliyini yəni şəxs alın. Sıxıntı harda baş verir? Sıxıntı burada baş verir uşaqlar. Bəzi qeyri-müəyyən əvəzliklər var ki, bütün şəxslərdə mənsubiyyətə görə dəyişmir. Məsələn baxın uşaqlar. Hərə, hamı. Bax, bu iki əvəzliyə diqqət yetirin. Bunun qabağına qoyacağam hər ikisini mənim. Mənim hərəm, mənim hamım. Deyə bir şey ola bilər. Mənim hamım. Çox mənasız gəlir. Demək ki, uşaq deyir ki, hə, müəllim, mənim hərəm, mənim hamım olmadı. Bu mənsubiyyətə görə dəyişmir. Bunu tutulur ay. Uşaqlar baxın. Qeyri-müəyyən əvəzliklərdə mənsubiyyəti yox deyirsinizsə, ya onu yoxlamalısınız mütləq şəkildə üçüncü şəxsin təkində,
Ya da birin cəmində, yəni birin cəmində də nə edir onlar? Biz, eləmi? Bizim. Baxın, hərənin hamını gəlib eləyək. Mənim hərəm, mənim hamım olur, yox. Sənin hərən, sənin hamın olur, yox. Amma onun hərəsi bir söz deyir. Onun hamısı mənimdir. Fikir verir, düşün, hərənin hamı üçüncü şəxsin təkində və cəmləri dəyişəcək. Bizim hamımız bir söz deyirik. Bizim hərəmiz bir söz deyirik. Fikir verir, ona görə qeyri-müəyyən əvəzlikləri mənsubiyyətə görə dəyişib dəyişmədiyi yoxlamaq üçün heç vaxt birinci şəxsdən başlamayın. Çünki elə vəziklər ola bilər ki, bir və iki də dəyişməz, üç də dəyişir. Həmişə qeyri-müəyyən əvəzliyi mənsubiyyətə görə dəyişib dəyişmədiyi yoxlamaz, onu qabağa onu və yaxud da bizim qoymuş olar. Oldu, bu qədər bəsdir olar. Bu da oldu, məhdud şəkildə demək, hətta bura bəzi də qoya bilərəm. Mənim bəzim deyə bir şey olmaz, amma bəzisi olar. Ona görə qeyri-müəyyən əvəzlikləri mənsubiyyətə görə dəyişəndə mütləq şəkildə ya üçün təkində veririk, yəni onunla yoxlayırıq, ya da bizimlə yoxlayırıq olar. Bu da oldu bizim nəyimiz olar? Qeyri-müəyyən əvəzliklərimiz. Deməli, belə-belə işlər olar. Davam edək son olaraq uşaqlar işarə vəzifəsinə. Bununla da demək olar ki, yekunlaşdırıcı işarə vəzifəsini niyə axıra saxlamışam uşaqlar? Çünki burada vergülün qoyulması var. Başlayaq uşaqlar. Bayaq da dərsin girişində demişdik ki, işarə vəzifələri nəyə əvəz edəcəyiz uşaqlar? İşarə vəzifəsi əvəz edəcəyiz sifəti. Sifətə əvəz edəcəyiz hansı sözlə olacaq uşaqlar? Təyin. Belə-belə uşaqlar işlər. Davam edəyim. İşarə vəzifələri dedik ki, sifətə əvəz edəcəyiz, sifətə əvəz edəcəyiz əsasən təyin olacaq. İşarə vəzifələri hansılar uşaqlar? Baxın, yazırıq. Belə bir şey seçək. O, bu. Elə belə. Bir də həmin yazız, ha. Uşaq, bəzi kitablarda həminin dialektifasyon formaları var. Haman var, həmən var. O formalarda verirlər uşaqlar. Burası mən yazmayacağım onu bunu uşaq. İşarə vəzifələri, sifətə vəzifələri təyin olur. O, belə belə həmin işarə vəzifələri saymış olan. İşarə vəzifələrinə bağlı sizə bir də maraqlı bir qeyd göstərəcəm uşaqlar. Elə belə dərs izahla bağlı bir şeydir. Burada çox inanılmaz bir 5 ardıcılığı var. Buna diqqət etməyinizi istəyirəm. Baxın, işarə sözündə 5 hərf var. Əvəz elədiyin diksəsi sifət çolar. Sifət sözündə də 5 hərf var. Olduğu əsasən cümlə üzvü təyindir. Təyində də 5 hərf var. 5 dənə işarə vəzifəsi var. O belə belə həmin. Və bu 5 işarə vəzifəsini birinci olan o 1 hərfdir. Bu 2 hərfdir. Elə 3 hərfdir. Belə 4 hərfdir. Həmin də 5 hərfdir uşaqlar. Gördüyünüz kimi burada çox inanılmaz bir 5 ardıcılığı var uşaqlar. Fikir verdiniz. İşarə sözü 5 hərfdir. Əvəz elədiyin diksəsi 5 hərfdir. Cümlə üzvüsü 5 hərfdir. 5 dənədir və artan tempdən gedir 1 hərflə, 2 hərflə, 3 hərflə, 4 hərflə. Maraqlı bir faktı bilmirəm bu necə belə olmuş olar. Çox inanılmaz bir təsadüfdür. Belə bir şey var, deyə bir maraqlı olsun deyə dedim uşaqlar. İşarə vəzifələri nəyə əvəz edəcək uşaqlar? Bununla bağlı söhbət edirik. Deyirik, hamısı sifətə əvəz edir. Zaten mən dərsin girişində demişəm ki, bura yazdıqlar həmişə əsasənlər olur uşaqlar. O, bu əvəz edəcək ismi və müvafiq olaraq nə iş olar? Sifəti. Elə belə əvəz edəcək nə iş olar? Elə belə əvəz edəcək sifəti və müvafiq olaraq zərfi. Həmin də əvəz edəcək TGDK kitablarında, din və saytlərində yalnız sifətə əvəz edir yazılıb uşaqlar. Bu, topluluqda testin cavabında yalnız sifətə əvəz edir deyir. Bura gələndə bundan bağlı söhbət edir, digər və saytlərdə yazılandan da bağlı söhbət edir uşaqlar. Deməli, başlayalım uşaqlar. O, bu dedik nəyə əvəz edəcək? İsmi və sifəti. Baxın, o nə əvəz edir, kim keçmiş uşaqlar? Şəxs əvəz edir, kim keçmiş? O zaman o həm şəxs, həm işarə əvəz edir. Demək ki, bu omonimdir. Yadınızda qalsın uşaqlar. Ən diqqətdən qaça biləcək omonim sözlərdən biri odur. Onu mən cümlədə belə işlədirəmsə, onu mənə ver, onu mənə ver. Onu burada sual verirəm. Nə suala cavab verəcək uşaqlar? Nəyi mənə ver? Nəyi nəyin sualı uşaqlar? İsmin. Baxın, diqqətlə qulaq asın, görün nəyi deyirəm. O isimdə şəxs yəqin üçüncü şəxsdir. Üçüncü şəxs həm canlı, həm cansız aid ola bilir. Onu mənə ver cümləsində o ismə əvəz edirsə, eləmi uşaqlar? O ismə əvəz edir. İsmə əvəz edirsə, demək ki, bu sayılacaq şəxs əvəz edir uşaqlar. Çox çaşdırıcı bir şeydir. Həmişə onu mənə ver adama işarə kim gəlir deyə işarə götürməyə ehtiyac duyursan. Amma onu mənə ver, ismə əvəz edir. İsmə əvəz edirsə saymalıdır bu uşaqlar nə? Şəxs əvəzi. Kimsə deyə bilər ki, müəllim, səhv izah edirsiniz. Yəni orada bir işarə var. Elə deyil uşaqlar. Biz demişik ki, şəxs əvəzlikləri üçüncü şəxs, yəni o həm canlı, həm cansız sayılır. Onu mənə verdilər, onu cansız kimi götürürəm və nə sona cavab verdiyinə görə onu deyirəm mən şəxs əvəzliyəm. Azərbaycan ümumiyyətlə şəxs deyəndə insanlar da tutulmuş olar. Bu da ağızda qalsın. Hə, belə. Və yaxud da ki, başqa bir cümlə deyəcəm. Şəxs əvəzliyi kimi. O məni sevir deyə bir cümlə yazıb. O məni sevir. Kim? O. Kim suala cavab verdi? Yəni, o bir cümlədə kim mənə suala cavab verirsə, yəni ismə əvəz edirsə, demək ki, bu sayılacaq uşaqlar nə əvəzdir? Şəxs əvəzliyi. Yadımızda qalsın. Onun işarə olması üçün mütləq şəkildə sifət əvəz eləmək lazımdır uşaqlar. Sifət əvəz eləmək üçün də müvafiq olaraq özündən sonra isim gəlməlidir uşaqlar. Məsələn, o qızı sevirəm. Sual verirəm. Hansı qızı? O qızı. Hansı suala cavab verirsə demək ki, nə əvəz edir uşaqlar? Sifəti. Sifəti əvəz edirsə, o avtomatik olaraq sayacaq nə əvəz edir uşaqlar? İşarə əvəzdir. Yəni, o onun işarə əvəzliyi olması üçün, yaxud da ki, o kitab maraqlıdır.
O kitab maraqlıdır. Hansı kitab? O kitab. Hansı sona cavab verir? Demək ki, nə əvəz elədi sifəti. Sifətə əvəz elədisi olduğunu əvəz deyil işarə. Gələk bu ya. Bu istəyir ismə əvəz eləsin, istəyir sifəti. Bu deyə bir şəxs əvəz yoxdur deyə. Bu nə əvəz eləyirsə əvəz eləsin, işarə əvəz eləyir sayılacaq. İstəyir o belə olsun. Bu maraqlıdır. Sual verirəm. Nə maraqlıdır bu? Və yaxud da fərqi yoxdur. İstəyir belə olsun. Bu kitab maraqlıdır. Hansı kitab? Bu kitab. İstəyir sifətə əvəz eləsin, hansı sona cavab versin. İstəyir nə sualına cavab verib ismə əvəz eləsin. Fərqi yoxdur. Bu uşaqlar işarə əvəzliyidir. Harada gördünüz bunu işarə əvəzliyi kim götürə bilər uşaq? Gəlirəm elə beləyə. Elə belə müvafiq olaraq uşaqlar sifəti və zərfi əvəz eləyir. Əsasən təbii ki uşaqlar. İndi burada nəyə iş görəcək uşaqlar? Biz həmişə demişik nə uşaqlar sifət üstə gəlsin isim. Zərf də deyəndə həmişə yox. Yəni əsasən aldığımıza nə gəlir uşaqlar? Zərf də üstə gəlsin. Feil gəlir. Bu izahdan davam edəcəm uşaqlar. Bunların təbii ki istisnası var zərf üstə gəlir. Amma hələ ki bununla bağlı söhbət eləyəcəyik uşaqlar. Zərf üstə gəlsin feil. Belə bir misal yazaq uşaqlar indi. Elə adamları sevirəm. Elə adamları sevirəm. Bura sual verdik. Necə adamlar? Elə adamlar. Adam nədir uşaqlar? İsim. Elə ismin yanında gəlib. Elə mi? İsimdən əvvəl gəlib. Necə sualına cavab verib deyə nəyə əvəz eləmiş oldu uşaqlar? Sifəti. Bu cümləni dəyişərəm belə eləyərəm. Mənə elə baxma. Necə baxma? Elə baxma. Elədən sonra nə gəlib uşaqlar? Feil gəlib. Elə feilin yanında gəlibsə demək ki nəyə əvəz eləyib uşaqlar? Zərfi əvəz eləyib. Bu qədər bəsit. Yəni elə belədən sonra bunlar dəyişənə belə adamları sevirəm, mənə belə baxma. Necə baxma? Belə baxma. Feilin yanında gəlsə zərfə əvəz eləyir, ismin yanında gəlsə sifətə əvəz eləyir. Amma və lakin burada çox diqqətli olmanızı istəyirəm. Niyə? Çünki bəzi testlərdə belə bir misal var. Məsələn deyir ki, mənimlə belə danışma. Cümləni yazır. Mənimlə belə danışma deyir. Cümlə haqqında yanlış fikir seçir. Məsələn atıram. A variantı. Deyir ki, belə zəhvdir, deyir. Uşaq, bax, bu fikir səhvdir. Niyə səhvdir? Çünki bayaqdan mən heç vaxt beləyə, eləyə zəhv demədim. O, bu, mən, sən, o, biz, siz, onlar. Biz buna həmişə nə deyirik, uşaqlar, şəxs əvəzləyir. İsmə əvəz eləyirdi onlar. Ona isim demirik ki, heç vaxt demirik. O zaman elə beləyə də sən heç vaxt zəhv deməyə haqqın yoxdur. Çünki bunlar əvəzliyir. Əvəzliyin işin adı nədir? Əvəz eləmək. Elə belə də burada müvafiq olaraq, mənimlə belə danışmaz, məsələn, nəyə əvəz eləyib? Zərfi. Amma nitq səsi kimdən uşaqlar? Əvəzliyidir. Bayaq cümləni dəyişdirəm. Elə insanları sevirəm, elə kitablar maraqlı olur, elə kinoları sevmirəm. Bu kimi cümlədə özlərindən sonra, elələrdən sonra isim gəldi. Nəyə əvəz elədi? Sifəti. Amma heç bir halda elə beləyə mən nə sifət, nə də zərf deyə bilmərəm uşaq. Yadınızda qalsın. Elə belə bir də uşaqların nitq səsi kimi nə ola bilər? Feilinə üzr istəyirəm. Elə belə ədat ola bilər uşaqların nitq səsi kimi. Necə? Məsələn, ədat ola çox rahatlıqla o cümlədən fərqləndirmək olur. Elə belə əvəzlikcə mütləq sualda necə nəcür suala cavab verəcək? O sualdan istisna olunacaq. Yəni, suala cavab verəcək mütləq şəkildə. Məsələn, elə adamları sevirəm. Necə? Elə. Getdi bu sual. Necə adamlar? Elə adamlar. Getdi. Amma elə yaxşı eləmişəm. Ora elə sənin yerindir. Bunu mən belə bacarmaram. Bu cümlələrdə elə belə sual verə bilmirik. Sual verə bilmirik. Demək ki, bunlar nədir uşaqlar? Ədatdır. Bir də uşaqlar elə yox. Belə nitq səsi kimi feil ola. Belə yox. Elə nitq səsi kimi uşaqlar feil ola bilər. Elə. Nə et? Elə. O mənada feil ola. Amorimliyi var uşaqlar. Üç müxtəlif nitq səsinə aid olan amorimdir. Həh. Bu qədər bəsit uşaqlar. Elə belə ilə bağlı söhbət eləyəm uşaqlar. Baxın. Bayaq bir qeyd yazmışdım. Özü izah eləyəndə təyin əvəzinin içərisində. İndi yenə yazacağım uşaqlar. Baxın. Elə belə üstə gəlməsin. Üçüncü şəxsin mənsubiyyəti üstə gəlməsin. Ha. Bu nə deməkdir uşaqlar? Bu qeydi 100% təyin əvəzinin dərsinin üstündən qeyd edin uşaqlar. Elə belə ismə əvəz eləyə bilər. Necə? Mənsubiyyəti görə dəyişib palanından sonra. Amma müstəqil şəkildə elə belə verirsə o sifətə əvəz eləyəcək ya da zərf uşaqlar. Elə belə müstəqil şəkildə birbaşa hallanması yoxdur uşaqlar. Eyni ilə öz kimi. Bayaq da öz yazmışdım, xatırlayırsınız. Öz üstə gəlsin, mənsubiyyət. Yadınıza gəlir məncə. Üstə gəlsin, hal yazmışdım, xatırlayırsınız uşaqlar. Öz elə belə, bunlar öz təyin əvəzi elə belə işarə əvəzi. Bunların oxşar cəhəti nədir? Bunların oxşar cəhəti mənsubiyyətdən sonra hallanmalardır. Yəni birbaşa hallanma yoxdur bunlarda. Əgər test sənə eləni versə, desə elə hallanır, yox, elə hallanmır. Elə dolayı yolla hallanır, mənsubiyyətə görə dəyişəndən sonra uşaqlar. Bu yadınızda qalsın. Bəs yaxşı, burada fərq nədir? Fərq budur ki, öz bütün şəxslərdə mənsubiyyəti qəbul edir, bütün şəxslərdə. Mənim özüm, sənin özün, onun özü, bizim özümüz, sizin özünüz, onların özləri. Amma elə belə yalnız üçüncü şəxsin. Sən, mənim eləm yoxdur, sənin elən yoxdur. Eləsi beləsi var. Eləsinə beləsinə kimi yadda saxlayın. Yəni elə belə yalnız üçüncü şəxs mənsubiyyəti qəbul edəcək ondan sonra. Məsələn, eləsinə sözüm yoxdur. Eləsinə. Eləsi, mənsubiyyət eləsi
nə də ki yönlü çalışır. Nə bitişdirici, hələ yönlü çalışır. Gördüyünüz kimi eləsindən zəhləm gedir. Eləsin Allah bəlasını versin. Gördüyünüz uşaqlar. Elə belə mənsubiyyətdən sonra halına bilər. Amma üçüncü şəxsi mənsubiyyət. Bitirdi uşaqlar. Yekunlaşdırdı. Qaldı əlimiz uşaqlar həmin. Həmin də dim desaitlərində yalnız sifətə vəz eləyir. Yalnız sifətə vəz eləyirsə hallanmır, cəmlənmir, mənsubiyyətə görə dəyişmir uşaqlar. Həmin hədəf ya da güvən desaitlərində uşaqlar həminin belə deyim də sifətdən başqa bir niksəsində vəz eləməyə göstərilir. Bunu mən demək istəmirəm uşaqlar, çünki bu dimdə qətiyyən və qətiyyən yoxdur. Belə deyim də dərsdə görüşərik inşallah. Minqə hazırlaşanlar üçün bunu elə belə deyərəm qulaqlarında qalar, amma abituriyyətlər üçün lazım deyil. Həmin ancaq sifətə vəz eləyir və təyin olur. Hallanmır, cəmlənmir, məsuliyyətə görə dəyişmir. Bir dənə toparlama eləyəcəm uşaqlar, o hallanmır, cəmlənmir, məsuliyyətə görə dəyişmirə bağlı bir toparlama eləyəcəm. Baxın. Deməli, hər, bütün, filan. Bunlar nə əvəzliyi idi? Təyin əvəzliklər. Həmin işarə əvəzliyi. Bir də kim isə, nə isə, nəsə. Bax, bu əvəzlikləri əzbərləyirsiniz ki, 3 dənə təyin, 1 dənə işarə, 3 dənə qeyrimi. Bu əvəzliklər hallanmır, cəmlənmir, mənsubiyyətə görə dəyişmir uşaqlar. Bu da əvəzliyin son məsələlərindən biri. Bir dənə qaldı uşaqlar, nə? Vergülün qoyulması məsələsi. İndi onunla da danışaq, yavaş-yavaş dərsimizi yekunlaşdıraq. Bunu mütləq şəkildə əzbərləyin uşaqlar. Hə, belə-belə işlər uşaqlar. Gələk vergülün qoyulmağına. Yox, ya da vergülün qoyulmağını uşaqlar. Son məsələyə saxlayaq. Gəlin, indi son olaraq quruluşla bağlı söhbət edeyim uşaqlar. Əvəzliyin içində şərti olaraq düzəltmə vəzifələri var. Bu düzəltmə vəzifələri hansılar uşaqlar? Ayrı yazılan bütün əvəzliyə mürəkkəb konusunda. Kim isə, nə isə falan. Mürəkkəb vəzifələrin içində bir dənə filan kəs var bitişik yazılan. Düzəltmə vəzifələri uşaqlar çox azdır. Bunları əzbərləyin. Şərti olaraq düzəltmə. Heç vaxt bundan kök və şəkil ayrılması yoxdur demiyorlar. Amma bunu bilin ki uşaqlar. Kimsə, nəsə, hərə, sonra biri, neçənci. Uşaqlar bunu dil vəsaitləri düzəltmə vəzifələri kimi qeyd edib, siz də əzbərləyərsiniz. Yəqin ki, bunları bu şəkildə ayrıblar uşaqlar kök şəkilçiyə. Hər, hərə, bir, biri, neçə, neçənci formasında ayrıblar. Sadəcə mən belə deyim, yəni bunu heç arada kök və şəkilçiyə ayrıldığını görmərsiniz. Şərti olaraq bunlara düzəltmə vəzifələri deyirlər uşaqlar, əzbərinizdə qalsın. Vəssalam, gecə yolmadan sonra vergülün qoyulması söhbətini uşaqlar. Baxın, o bu əvəzliklərindən sonra vergülün qoyulması necə olacaq? Bunu mütləq şəkildə dəftərinizə yazın, əzbərləyin. O bu, əgər hansı sualına cavab verirsə, istisnasız, görünə deyirəm, istisnasız vergül olmaz. Əzbərinizdə qalsın. O bu, hansıdırsa, məsələn, o qızı sevirəm, hansı qız olursa, orada vergül yoxdur. O bu, əgər ismə vəz eləyir və müvafiq olaraq kim və nə sualına cavab verərsə, kim və nə sualına cavab verərsə, burada vergül olar. Burada vergül olar. Məsələn, o Kamili çağırdı. O, məktəbə gedir. Bu kimi cümlələrdə vergül qoyulacaq. Amma və lakin, bunun istisnası yoxdur. O, bu hansısa zətən vergül olmayacaq orada. O, bu kim nədirsə vergül olar. Yaxşı, bəs o, bu nə zaman kim nə sualına cavab versə vergül olmayacaq. Yəni, o, bu kim nə sualına cavab verir, amma vergül olmayacaq. Yeni qaydaya əsasən, o, budan sonra, o, budan sonra əvəzlik, fərqi yoxdur, nə əvəzliyi olur. Feil. Fərqi yoxdur. Feili bağlamalı ola bilər, məsələr ola bilər. Feili sifət son kitablarda onunla bağlı etsin yazılmayıb. Əsasən, feili sifət onda ola bilirdi, olmayıb. Bu ilə bu son olaraq uşaqlar nə yazam? Köməkçi inksəsi. O, bundan sonra əvəzlik, feil, köməkçi inksəsi gəlirsə vergi olur. Məsələn, bir cümlə yazdım uşaqlara, baxın. Köməkçi inksəsində bir dənə modal gələndə vergi qoyulur. O da modalın öz vergiüdür. Çünki modal harada varsa, modal söz parazitdir. Hər iki tərəfinə vergi qoymalıdır. Köməkçi inksəsində modal gələndə bir dənə vergi qoyacaq, çünki o da modalın öz vergiüdür. Belə, uşaqlar, bir cümlə yazacağım. O da səni sevir deyə bir cümlə yazacağım uşaqlar. Baxın, gəlin belə bu cümləyə diqqət yetirək. O da səni sevir. Burada nəyə diqqət etməyini istəyirəm? Vergül yoxdur. Niyə? Çünki daha gəlir. Daha burada bağlayıcıdır. Köməkçi inksəsi var. Vergül qoyma olmaz. Bunu buradan siləm. Deməli, köməkçi inksəsi gəlirsə vergül olmaz. Sildi. O səni sevir. Yenə vergül olmaz. Niyə? Çünki özündən sonra əvəzlik gəldi görürsünüz. Şəxs əvəzliyi. Bunu da siləm. O sevir. Yenə vergül qoyma olmaz. Niyə? Çünki özündən sonra birbaşa nə gəldi? Feil gəldi. Bu qədər bəsdir uşaqlar. Deməli, o əlbəttə sevir deyirəmsə, burada vergül qoyacağam. Niyə? Çünki əlbəttə modal da orada vergül qoyma səbəbində uşaqlar. Modal sizə görədir. Bu qədər bəsit uşaqlar, bunu əzbərinizə saxlayın. Bəzən cümlələrdə elə ola bilər ki, uşaqlar, belə deyək də, eyni bir əvəzlikdən sonra, yəni eyni bir əvəzlik həm şəxs, həm işarə kimi düşünülə bilər, vergül qoyula da bilər, qoymaya da bilər. Bu zaman xəbərlər üçün təkində olmalıdır. Məsələn, o məktəbdə oxuyur.
Zaten bunu imtihana sesini götürüp bağ olur. Məktəbdə oxuyur. Sən mən bunu ikinci düşünə bilərəm. O məktəbdə oxuyur. Kim? O. Bir də o məktəbdə oxuyur. Hansı məktəbdə? O məktəbdə. Əgər hansı kimi düşünürsənsə vergi qoymursan, kim kimi düşünürsənsə vergi qoyursan şalar. Bunu onun sizə intonasiyasına görə tutmaq olur şalar. O, məsələn, kresloda əyləşdi. Bunu ikinci düşünə bilərsən. O kresloda əyləşdi. Ya o kresloda əyləşdi. Kim o? Bir də o kresloda əyləşdi. Hansı kresloda? O kresloda. Və sizə almışlar. Təşəkkürlər qulaq asdığınıza görə. Bu da əvəzliyidir. Demək olar ki, hər şeylə bağlı söhbət elədik. Təşəkkürlər.